Aprelin 11-i Ermənistan Silahlı Qüvvələrinin bölmələri Gorus rayonunun Dığ yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən üzbəüz mövqələrini atıcı silahlardan intensiv atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, qarşı tərəfin törətdiyi təxribat nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları şəhid olub və yaralanıb. Hazırda ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülür.